Düz deyirsən, o bizim hayatımızla oynayıb. Ama bizim de beləleməklə ondan bir fərqimiz kalmadı. Siz neyle misiniz? Bu ne bir avırçılıqdır? Sən hamıya karşı belə centilmensin, yoxsa... Ümumiyyətlə bu ofisdə her zaman sözümü deyirəm. Xalidə ona ikinci zərbə boşanmadı. Üçüncü de Lalidən gələcək. Həqiqəti düzünü denə! Düzünü denə! Xeyr, mama! Qalxursan, Günay, qalxursan! Hər, hər! Mən onu sevirəm, hələ də sevirəm. Elvida Zaur. Xoşbəxt ol, Zaur. 13. mənzil. Sabah, saat 15'de. Xəzərdə.